Ben güzel söz. Çok bayağı söz ya. Ama çok güzel söz. Kim neydir, öz neydir? Gelsin. O prosestir, gedir, yoldu, uzun ince bir yoldu. Gelirsen bu yola. Burada geniş yüreklik edeceksen, geniş gelmezsin. Yok. Gireceksen bir tane balaca bir tane. Milçek yüreği. Görün şöyle, nasıl mı şeyle, özüm kimi danışamıyorum, 10 yaşta. Ha, o şey, hiss olmuyor ya. Aydın mesela, valla. Bu kadar tecrübe. Mesela bugün seher seher saat 6'da, 6 diyorsa 7 idi. Ben penzerenin kabağında sigara seçim. Bu şeyler hakkında fikirleşirdim. Ve bu kanaatte geldiğim için istedadı teslim etmek günahdır. İstedad, özün təslimi ol. Özün fərd ol, cismani olarak kiməsə, nəsə təslim ol. Amma istedadını təslim ol. Bu günah. Və onun zadın altından səni heç kim çıxarda bilməz. O, sən ki istedadını təslim elədin, istedadın əlləri ki göyə qalxdı, qardaş. Sən aqibətin aydın dəqiqdə özün təslim ol. Bu dünya ədəbiyyatında çoxlu adamlar eləyir. 8-ci ildən başlayan İctimai siyasi proseslərin asılı olaraq mən adamlar yazıçılar olub, çox böyük yazıçılar olub. Özləri bir təslim edirlər ki, əl çəkmələr, qoy oturum yazmayaz.